Salam, hər vaxtınız xeyirli olsun. Mas hazırda 6 nömrəli məktəbə yaxın, belə bir 2 mərtəbəli 4 otaqlı həyət evi satışdadır. Ev tam təmirli vəziyyətdədir. Evin üst görünüşü və göründüyü kimi şəbəkə sistemində pəncərələr yığılıbdır. Hündür kürsülüsü var, kürsüsü var. Bax, belə bir geniş zirzəmisi. Kombi aparatosun yeri artıq hazır vəziyyətdədir. Kombi sistem hər bir otağa çəkilibdir. Belə bir genişlikdə 4-5 maşın yerləşə biləcək həyət saxlanılıbdır ki, həyətinə daş döşənib, trap xətti çəkilib, su xətti, qaz su işıq daimidir və sayğacların da biri qoyulub və burada isə güləşmək üçün də yer saxlanılıbdır. Göründüyü kimi pilləkənlə də bax belə ablisovka daşlar düzülübdür. Bax belə bir genişlikdə belə bir həyəti qalıb, ətrafda da yaşayış evləridir hər tərəfi. Onu qeyd edim ki, məktəbə, avtobus dayanacağına, belə bir supermarketə yaxın düşür. Bax, belə bir genişlikdə dəhlizi evə daxil olduqda, bax, dəhlizdə bu sağ tərəfdə girişdə belə bir genişlik saxlanmış ki, burada da şikaf yığmaq olar. İkinci mərtəbəyə qalxmaq üçün pilləkəni, pilləkən altında da bax, belə şikaf yeri saxlanılıb, müəyyən əşyaları ora yerləşdirmək olar. Sol tərəfdə, bax, belə bir genişlikdə zal otağı. Belə bir geniş bir zal otağı, qeyd etdim ki, kombi sistem hər bir otağa çəkilibdir. Zal otağı və bax belə bir keyfiyyətli təmiz taxta qapılar da qoyulubdur. Bir daha zal otağını göstərim. Gördüyünüz kimi çox işıqlı zal otağı. Və otaqların hər biri onu qeyd edim ki, dəhliz açılır. Bura isə mətbəxi. Belə bir genişlikdə mətbəxi. Mətbəxin də pəncərəsi öz həyətinə baxır. Bax, evin bu arxa hissəsi. Bax, bura bu evə baxır. Yəni qonşu ilə arada daş hasarı var. Belə bir mətbəx yerləşir, döşəməsi göründüyü kimi olan mənatdır və bura isə anam otağı. Onu qeyd edim ki, evin dörd bir tərəfi qoşa daşla tikilibdir. Birinci mərtəbə ilə tanış olduq, biz ikinci mərtəbəyə qalxaq. İkinci mərtəbəyə qalxdıqda, bax, belə bir taxta pilləkən göründüyü kimi taxta pilləkən yığılıb. İkinci mərtəbədə 3 yataq otağı, hamam otağı və balkonu yerləşir. İkinci mərtəbəyə qalxdıqda, bax, bu sağ tərəfdə belə bir hamam otağı yerləşir, mütləq kafelli. Aksesuarlar alıcı əsas arasında razılaşma yolu ilə qoyula bilər. Və 3 yataq otağı qeyd etdiyim kimi. Otaqların da hər birində göründüyü kimi gün işığı düşür. Bura ikinci bir yataq otağı, bax, belə bir genişlikdə. Geniş bir yataq otağı, demək olar ki, zal otağının üst hissəsidir bura. Və bu yataq otağından da belə balkona çıxışı. Ətrafda göründüyü kimi yaşayış evləridir hər tərəfdə, hətta buradan məktəbdə görsənir. Bura ikinci bir yataq otaq, ikinci mərtəbədə və bu da üçüncü bir otaq. Evin sənədləri qaydasında çıxarış mülkiyyətləri, evin həm torpağının, həm də evin sənədi alınır, yəni kupça alınıbdır. İpoteka ilə də ev almaq istəyənlər, yəni bax, bu evi asanlıqla əldə edə bilərlər, yəni sənədlər tam qaydasındadır. Bu evin başlanğıc qiyməti 86.500 manat deyilir. 86.500 manat da real alıcı indirim olacaq və bir daha da qeyd edim ki, sənədlər tam qaydasındadır. Evin də, torpağın da çıxarış mülkiyyət, sənədlər kupça yana alınıbdır. Bu ev haqqında əlavə məlumat almaq istəyənlər aşağıda və ekranda göstərilən nömrə ilə əlaqə saxlayıb daha ətraflı məlumat əldə edə bilərlər.